Salam hörmətli müştərilər, xoş gördük hər birinizi, hörmətli müştərilər. Gördüyünüz bu anqustlar, erkək anqustlar hal-hazırda Azərbaycanda satışdadır. Buyurun, baxın. Bugün da ayın 28-ci may 2023-cü il. Kimə neçə baş lazımsa, buyursun, zəng eləsin, əlaqə yaratsın, gəlsin. Bax, belə gözəl anqustlardan əldə eləsin. Buğalığa tam yararlı heyvanlardır. Çəkili heyvanlardır. Ət götürən heyvanlardır. Yəni bu sort super sortdur. 1 yaşında 250-300 kilo ət verən heyvanlardır. Buyurun, baxın. Kimə neçə baş lazımdırsa buyursun. Artıq Azərbaycanda bugündən satışdadır. Satış davam edir. Kim almazsa buyursun, əlaqə saxlasın, bugün, sabah gəlsin, belə gözəl heyvanlardan əldə eləsin. Qiymətlər diri çəkiklə satılır, hörmətli müştərilər. Diri çəkiklə 7 manat 20 qəpikdən satılır. Çox götürən üçün qiymətlə razılaşma yeri var.